Əməkdar artist Röya Ayxan şoka düşdü. Mən heç vaxt elə sezdiməmizin. Hər zaman təəccübləndirməyi bacaran Röyanı heyrətləndirən o hadisə. Əməkdar artistin qorxusu. Bəs uşağımı göstərmin çox efirdə. Etiraflar. Sənə qurban olum mən. Birazdan. ...8 Mart Beynəlxalq Qadınlar Günündə Xəzər Media Mərkəzində bir şov oldu ki, gəl görəsən, milyonların sevimlisi bayramı birazdan Xəzər TV-də hər şey daxil verilişində qeyd edəcək. Hələli isə məşhuru hazırlıq otağında görüntülüyürük. Röya bugün bir yox, bir neçə libasda kamera önünə çıxacaq. Özü də məşhur, bugün tək yox. Gözünün ağı qarası oğlunu da götürüb gəlib. Röyanı proqrama yola salıb, mikrofonu uzadırıq məşhurun oğluna. Mən bugün anama sürpriz qonağıyam. Onun xəbəri yoxdur. Hüseyni eşitdik. İndi isə Röyanın özünü dinləməyin zamanıdır axı. Mən də sizi təbrik edirəm. Mənim üçün qəşəng başladı. Çünki səhər 8 idi, Usik mənə kofi gətirdi, podarka verdi. Mənim səhərim elə açıldı. Hüseyin anasını görün necə təəccübləndirir. Mənim anam hər şeyimdir. Mən anamı çox sevirəm. Ulduzun dili dodağı quruyur. Heyrətdən lap şoka düşür. Mən heç vaxt elə sezdiməmizin gözlərin dolu sənə qurban olum mən. Şirinim, şəkərim mənim. Anayla balanın birgə müsahibəsinin şirin yerində Röyanın yadına nə düşdüsə? Bəs uşağımı göstərmin çox efirdə. Əməkdar artist oğlunun üstündə lap əsim-əsim əsirmiş ki... Haçan mən onun Instagramda şəkil paylaşıram. Sözdə paylaşmam, deyirəm, qoymayacağım. Sonra nəsə olur, belə gülməli paylaşıram. Görünür göz nəzər, məşhurun gözünü, əməlli başlı qorxudu. Bütün günü deyirəm ki, onda gözünüz olsun, onda gözünüz olsun. O gün nəsə yıxılır, partlayır, tikiş vurulur, nəsə olur. Ona görə qorxuram. Bəd nəzərli söhbəti gətirib, konsertə calıyırıq. Yeniliklərin hamısını Rəşad Haşımov deyəcək. Mən yenilik nəyə bilərəm, oxuyacam da. Ulduz may ayının 5-i sevənlərini bir araya toplayacaq. Konsert bir hesabatdır, görmək istəyirəm. Yəni, imkan olsa elə hər həftə konsert verirəm, oturarım evdə. Konsertdən söz düşən kimi Hüseyin yenidən söhbətə qoşulur. Mən də istəyirəm, Miri Yusif də ora gəlsin, yaxşı ki, var səndən bir dənə də o. Məşhurun oğlu lap Miri Yusifin fanatı imiş ki. Alacam, küçədə yapışdıracam divara. Bu isə hələ jurnalın üz qabığı idi. Əsil şov mayın 5-i yaşanacaq. Amma məşhur xanımın deyəcəkləri bununla da bitmir. Röya ona uzadılan barışıq jestlərinə cavab verdi. Görəsən, illərin buzu əriyəcəkmi? O iki qız nə haçan istir küsünlər, haçan istir barışsınlar. Röya və Nigar Cəmal cəbhəsində barışıq aşı dəmlənəcəkmi? Bir dənə sizə sözüm. Səbirli olun. Röyanın gündəmi lərzəyə salacaq açıqlamaları gələn həftə. Xəzər Magazinin bayram efirində.